Salam hörmətli izləcilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərində Köhnə bazardan hərsa bir 800 metr aralıqda iki otaqlı kürsülü, maşın bir balaca maşın həyətinə girən, kürsülü, beş daş kürsülü, iki otaqlı ev çəkdiyi meydan, evimizin böyük tərəf hissəsidir. Zirzəmsi var. Cüt daşdır zirzəməyə kimi, yəni evin kürsürə kimi. Ondan sonra kərpiclə tikilib evimiz. Evimiz paket qırışlıdır. Yeni tikilmiş evdir. Daxil olarkən evimizdə burda salon evdir. Salon axşarların alan adamı özü qoyacaq. Burada mətbəxidir. Geniş kvadratda mətbəxdir. Mətbəxinin pəncərəsi qarşına manen yoxdur. İşıqlıdır, yorсуз. Geniş kvadratda gördünüz kimi. Burada bir yataq otağıdır. Pəncərəsi öz həyətinə baxır. Xudumanə kimi yataq otağıdır. Normal bir kvadratda dəşəməsu laminatlı gördünüz kimi, evimiz tam hazır, təmirli evdir. Burada da qonaq otağıdır, 2 otaqlı evimiz. Onsuz da qeyd eləyim deyim ki, Xırdalanda, Tərinkoma ya yaxın bir ərazidə yerləşir, Köhnə Bazar yaxın bir ərazidə yerləşir. Evimizin qiyməti 35.000 manata deyilir. Qonaq otağının pəncərəsindən öz həyətinə baxır gördünüz kimi. Baxın, həyəti budur. Şərtimi göstərdim. Təmirdə otağısı da var. Bu 5 manat dəyirli 2 otaqlı evimi Sənəti Bələdiyyə qiymətləndirmə MMZ-ə sənədli xahiş edirəm. Kanal məblərin izləyin. Sağ olun, sağ ala qalın.